Məlum olduğu kimi, metroda sərnişin daşıma tarifi bir geriş üçün 40 qəpik olub. Ölkə üzrə tarifin yuxarı həddi şəhər daxili avtobus marşrutlarında 40 qəpik, şəhər ətrafı və qəsəbələr arası avtobus marşrutları üzrə məsafədən asılı olaraq 40 qəpik 1 manat aralığında təsdiq edilib. Şəhərlər arası avtobus marşrutlarında isə tarifin yuxarı həddi 1 kilometr üçün 3 qəpik səviyyəsində müəyyən olunub. Tarif Şurasının qərarı ilə ictimai nəqliyyatdan istifadə qiymətləri 33% bahalaşıb. Yenavaz.com xəbər verir ki, ictimai nəqliyyatdan istifadə üçün sərnişindən ödədiyi ümumi məbləğ ötən il təxminən 230 milyon manat təşkil edib. Bu məbləğin 5%, yəni təxminən 11,5 milyon manatı Bakı Kartı xidmət göstərən K Group MMC adlı şirkətin hesabına gedib. Daha əvvəlki araşdırma yazılarımızda xəbər verdiyimiz kimi K Group MMC-nin hüquqi ünvanında digər şirkət GMSA MMC qeydiyyatdan keçib. K Group MMC ilə eyni ildə, yəni 2014-cü ildə dövlət qeydiyyatına alınan şirkətin qanuni təmsilçisi Bakı Nəqliyyat Agentliyinin rəhbəri Kərimli Vüsal Ağaməmmədoğludur. Qeyd edək ki, bu faktı ilk dəfə yenavaz.com-üzə çıxarıb. Reyestr məlumatlarına görə K Group MMC-nin hüquqi ünvanı hələ də 20 Yanvar küçəsi 3, mənzil 13-dür. Toplum TV-nin müxbiri ünvana baş çəkib və elə qapının önündə tapdığı kommunal ödəniş bildirişlərində mənzil sahibinin Kərimli Vüsal Ağaməmmədoğlu, yəni BNH sədri olduğunu görüb. Qeyd edək ki, dövlət satın almalar haqqında qanunun 13-cü maddəsi dövlət sifarişçisi ilə podratçı arasında hər hansısa asıllıq, qohumluq əlaqəsini qadağan edir. Bundan əlavə, vaxtı ilə özəl şirkətdə çalışmış şəxsin sonra işlədiyi dövlət qurumundan öncəki iş yerinə sifariş verməsi düz 3 il ərzində qadağandır. Xatırladaq ki, hələ ötən ilin sentyabrında daşıyıcı şirkətlər hər gün daşıdıqları sərnişin sayına görə toplanan vəsaitin 5%-ni, Bakı Kartı ödədiklərini və bunun kifayət qədər böyük faiz olduğunu bildirərək həmin rüsumun azaldılmasını xahiş ediblər.